Bağışlayan ve mehriban Allah'ın adıyla. Hayatın ekranı 14 TV nefrinde, müqəddəs Ramazan ayına həsr olunmuş ilahi ziyafet programının növbəti buraxılışında hər birinizi xoş gördük. Bizim bugünkü mövzumuz Ramazan və Əhli Beytdir. Qonağımız isə ilahiyatçı Hacı Eyvaz Abdullayevdir. Hacı, xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Dəvətimizi qəbul edib gəldiyiniz üçün sizə minnətdarlığımızı bildiririk. Siz də dəvət elədiyiniz üçün çox sağ olun. Allah razı olsun. Allah mübarək Ramazan ayında və digər aylarda olunan dualarımızı, hacətlərimizi dərəcəyə qəbul etsin. Allah xalqımızın inşallah dualarını inşallah qəbul eləsin. Firavanlıq, asayiş inşallah nəsib eləsin. Allah da Allah. Kiminin arzusu, hacəti var inşallah, o hacətlərimizi qəbul eləsin inşallah. Allah xəstələrə şifa versin, Allah əsgərlərimizi salamat eləsin inşallah. Təşəkkür edirik sizə, minnətdarıq. Hacı, müqəddəs və mübarək Ramazan ayının günlərini yaşamaqdayıq və təbii ki, İslam təlimlərində, İslam dünya görüşündə də hər bir müddəanın, hər bir maddənin, hər bir nöqtənin özünə məxsus dərəcələri olur. Özünə məxsus müqəddimələri olur və üstünlükləri. Elə bir müqəddimə xarakterli olaraq ilk sualımız bundan ibarət ki, Ramazan ayı ümumilikdə hansı fəzilətlərə sahibdir? Ramazan ayının fəzilətlərinə daxil olmamışdan qabaq, biz Ramazan ayında ki, Allah bizi çağırır, necə çağırır, onu baxsa, hələ o sözlə Ramazan ayının nə boyda fəzilətli olmağını görərik. Heç Ramazan ayının özünə məxsus olan hədisləri, ayə, yaxud da onları kənara qoysa, bir dənə bu çağırış bəs eləyir ki, insan yəni, o çağırışla hər şeyi həll eləyə bilər. Özündə aramlıq tapar, asayiş tapar, özündə bilər ki, kimin yanındadır. Məsələn, Allah Teala Bəqara surəsi 183-cü ayədə ki, Allah Teala ey müminlər deyə çağırır insanları ki, Ramazan ayında oruç tutmağa çağırır ki, sizə oruç tutmaq vacib oldu, necə sizdən qabaqçılara oruç vacib oldu. Bu cür çağırışla birinci nədir? Deyir ki, ey müminlər. Gəlin bir dənə sual qoyaq ortaya. Əslində qalanda mövzumuzdan kənar bir mövzudan başlayaq. Yəni ki, mövzuya qayıdaq. Yəni, sual belə olsun ki, müəllim uşaqlara sual verir. Yarpaq nə rəngdədir? Uşaq əgərləri tez cavab vermək istəsə, birinci növbədə nə cavab verir? Deyir ki, yaşıl rəngdədir. Amma ağıllı, təmkinli, səbirli şagird nə edir? Deyir ki, hansı fəsildə? Dəqiqləşdirir. Hansı fəsildə? Yəni, yaşıl, yarpaq həmişə yaşıl deyir ki. Yaxud da, məsəl üçün, deyir ki, çəkic nə üçündür? İlk növbədə insan deyir ki, çəkic hansısa bir mismarı vurmaqdan ötürür. Amma çəkic ola bilsin ki, aksiyonda qiyməti həll eləyən bir varlıq çevirsin. Bəli. Çəkic olsun, məsəl üçün, məhkəmədə kiminsə taleyini həll eləyən yəni ki, bir varlığa çevirilər. Beləncə nədir ki, və yaxud da ki, məsəl üçün, eynək. Biz deyirik ki, eynək nə üçündür? İnsanın, bəzi insanların yaxından görməyinə kömək eləyir, bəzi insanların uzaqdan görməyinə kömək eləyir. Beləncində. Bəs Allah cəmiyyən hamısına şifa ayına ait eləsin. Bəs gözü görməyən, əlil, gözdən əlil insan eynək taxmaqla görür, yox da yaxınlaşdırır. Bu nədir bəs? Yəni, artıq deməli, eynək bir tərəfli məna daşımır, bir tərəfli məna kəsb eləmir. Və yaxud da ki, görürsən ki, maşın yollarında nişan qoyurlar, maşın nişanələrinin içərisində sürət qoyanlar, burada dayanmacıyla buradan düz keç və onların içərisində bir dənə həmin o eynək şəkili vardır. O nə üçündür? Həmin o adam oranı görür ki, məsəl üçün, oradan keçməlidir, yaxud da necə? Yox, o mənə görədir, o kənardan olanlar üçün. Yaxud da ki, həmin o eynək ki vardır, o eynəyin nəticəsində, məsəl üçün, bu şüşə varlığıdır da, həmin şüşədən düzəlmiş bir maddədir, yəni ki, daha doğrusu bir dənə əşyadır, eynək. Həmin o şüşədən olanla insan var ki, mikroskop düzəldir, ən xırda şeyləri görür. İnsan var ki, ondan teleskop düzəldir, ən uzaqda olan şeyləri görür. Deməli, nədir? Fərqli-fərqlidir ki, gəlin biz bir tərəfdən də Allahın eynəyi ilə baxaq. Allahın eynəyi ilə özümüzə baxaq ki, yəni ki, bizim bu günləri halımız necədir, biz bu günləri nə etməliyik, Allah bizdən nə istəyir. Yəni ki, bu Ramazan ayında oruç tutmaqla Allah
nəsə məqsədi var ki, biz az qalaq. Yəni ki, nə istəyir bizdən? İnsan varlığı deyir ki, mənim keyfim istəyir ki, bu günləri çay içim, bu günləri məsəl üçün kofe içim, bu günləri su içim, bu günləri yeməyim. Allah elə deyir ki, Allah mütləq bir varlıqdır, Allah Teala eləncini bir varlıqdır ki, hər şey qaydasında, yəni ki, həll eləyəndir. Yəni ki, hər şeyi, yəni ki, əvvəldən bilir, onu fikirləşməyə ehtiyacı yoxdur ki, İmam Rıza Aleyhisselamın sözünə deyəndə ki, o məsəl Quran-ı Kərimdə kun feyakun ki, İmam Rıza Aleyhisselam deyir ki, Allahın heç kun feyakun deməyə ehtiyacı yoxdur. Allah iradə eləsə kifayət eləyir. Bəli? Allah bizi necə görmək istəyir? Allah bizləri deyir ki, Ramazan ayında oruç tutun ki, lə'alləkum tətəqun, təqvallardan olarsınız. Məndən burada qabaq yəqin ki, böyük alimlər, yəni ki, ruhanilər olublar, yəni ki, bu insanlar ki, burada çıxış eləyiblər, hər tərəfli yəni ki, sözlərini deyiblər. Mən gəlin bir primitiv qaydada söhbət eləyim. Yəni ki, bir ruhani kimi söhbət eləyim, bir nağıllarla deyim, yaxud da neynəsə. Yəni, insanları sevdirə bilək. İnsanlara bildirə bilək ki, Ramazan ayında oruç tutmaq nə deməkdir? Yəni, Allahın gözü ilə görmək. Bir nağıl danışım sizin için. Deyir ki, bir padişah olur bir məmləkətdə. Bu padişahın giyinməkdən xoşu gəlir. Gündə bir libas giysin, yaxşı libaslar giysin və bu libasların içərisində yəni ki, zövq alırmış. Və bundan istifadə edən iki dələduz gəlir şəhərə, dərzi olmadığılar halda özlərini ən dünyanın gözəl dərziləri elan edirlər. Padişah da xəbər tutur və çağırır bunları öz yanına. Nə qədər mükafat, nə qədər pul istəyirlərsə verirəm, vaxt istəyirlər verirəm, amma mənim üçün həmin o gözəl libasdan bir dənə düzəldin, tikündü, belə nə deyək. Bunlar da istifadə edirlər, pulları alırlar, gedirlər özləri üçün ay keçir, il dolanır, daha doğrusu gəlir. Axırı padişah deyir ki, bu yaxşı vaxt nə qədər keçdi, bu mənim libasım hazır olmadı. Bunlar da libas tikə bilmirlər ki, amma dələduzluqları qəşəngdir, gözəl bilirlər dələduzluğun qaydalarını. Vəziri göndərir ki, vəzir ged gör necədir. Açırlar qapını, vəziri xoşbeş qarşılayırlar. Vəzirə deyirlər ki, vəzir, libas demək olar hazırdır, amma libasın bir xüsusiyyəti var ki, kimin ağlında problemi varsa o libası görə bilmir. Görmə qabiliyyəti yoxdur eləncəyinə. Gəlirlər bir istiqamətdə deyirlər ki, bu libasdır, burada asılıb libas. Vəzir də görür ki, görmür axı. Deyir, əgərləri mənim ağılsız olmağımı padişah bilsə, məni vəzirlikdən uzaqlaşdıra. Gəlir padişaha, yalandan deyir ki, bəh, bəh, nə gözəl libasın vardır, nə qəşən libas düzəldirlər sənin üçün. Bir müddət keçir, yenə deyir, libas hazır olmur. Bir-bir digər vəzirləri, vəkilləri, yəni ki, əyanları göndərir. Hamısı da gəlirlər eyni qayda ilə, baxırlar, görürlər ki, libas yoxdur. Amma gəlirlər, yalandan tərif eləyirlər ki, yalandan tərif eləyirlər ki, sənə gözəl libas düzəldirlər. Və hamısı da məlumat verir ki, padişah sağ olsun, bəs bu libasın bir xüsusiyyəti var ki, kimin ağlı yoxdursa, o libası görə bilmir. İndi o inaqurasiya mərasimində giyindiricilər libası təntənə ilə gətirirlər olmayan libası. Artıq şəhər hamısı buna hazırdır ki, yəni ağlı olmayan insan onu görə bilmir. Padişahın əynində olanları çıxardırlar, olmayan libası insana giyindirirlər. Yəni, olmayan libası giyindirirlər. Və bu libası giyindirəndən sonra padişah da özü də görür ki, görmür bu libası. Amma ki, ağılsızlığını cəmaata bəyan eləyə bilmir ki, mən ağlım yoxdur, yəqin ki, mən libası görə bilmirəm. Və cəmaatın, yəni ki, şəhərə çıxırlar, hamısı da bəh-bəhlə deyirlər ki, nə gözəl libası vardır, nə gözəl libası vardır. Kim düz danışar? Bir dənə balaca uşaq deyir ki, padişahın əynində heç nə yoxdur ki. Bundan sonra padişah öz eybəcər bir vəziyyətdə düşməyini başa düşür və saraya daxil olur, beləncəsinə nağıl tamamlanır. İndi biz Allahın eyni ilə baxa bilsək, bu günləri mən giyinmişəm, gəlmişəm bura, dəvət eləmişsiniz, yəni ki, indi baxıram ki, libas giyim, belə giyim ki, efirə çıxanda, yəni ki, görkəmim yaxşı olsun, yəni bu cür deyil. İndi bəs mənim Allah tərəfindən baxdanda mənim libasım necədir? O, böyük alimlərdən biri olur ki, bazara yaxın bir yerdə ki, insanların çoxluğu olan yerdə bir içki düşünü ilə yaxın diyaloglar olur. Bu alim oturur, başlayır ağlamağa. Cəmaat da hamısı deyirlər ki, sən neynə dün, sən alimi təhqir elədin. Dedi ki, onda işimiz olmasın. Həmin o sərxoş mənim oizə elədi.
sərxoş ara moizə alır, bilənsinə götürəndə. Dilləşi necə yani? Deyir, nə dedi bəyəm ki, sənə deyirsən ki, mənə moizə elədi. Deyir, mənə görürsən, mən sərxoşam. Üst başım necədir, içim də elədir. İçim necədir, deyən ki, çölüm də elənsinədir. Sənə baxıram, cimin, hərəkətin, davranışın, peyğəmbər cimidir. Peyğəmbərə bənzədmisən özü. İçim də elədir. İçin də eləndir. Bizim içimizlə əcəlləri, çölümüz eyni olanda Allah bunu istəyir. Ləalləkum təhtəqun. İndi gələk Quran ayəsinə. Quran ayəsində, yəni ki, bəni Adəmə nə deyir? Deyir ki, ey Adəm evladı, biz siz üçün libas düzəltdik. Nə üçündür bu libas? Sizin eyblərinizi örtməkdən, gözəllikdən ötürüdür. Və ən gözəl libas nədir? Təqva libasıdır. Allah da Ramazan ayında oruç tutmağı bizlərə təqva libasını giyindirmək istəyir ki və bunu giyinmək. İndi çağırışa qayıdaqım. Çağırış necədir ki? İndi Allah Taala bizi çağırır, mömin kimi çağırır. Bir başqa bir mövzuya yenə toxunaq. Yəni ki, necədir? Ola bilsin ki, yəni, kimsə burada bu söhbəti eləyib, yaxud da başqa bir yerdə söhbət eləyiblər. Peyğəmbərdən bir hədis var. Nə deyir? Deyir ki, mömin, möminin güzgüsüdür. Bəli. Güzgünün barəsində danışırlar ki, güzgünü nə üçün Peyğəmbər məhz mömini güzgüyə bənzədir. Mömini güzgüyə bənzətməkdə məqsəd başqa bir əşyaya bənzədə bilərdi, güzgüyə. İndi bir mövzu atır, hələ ki, Peyğəmbər mövzu atır ortaya. Quranda da eləncəyinə deyə, Quranda ayələrə baxırıq, görür ki, Allah təala bir mövzu atıb ortaya. O mövzudan görür, insan xarış eləyə bilsin ki, yaxşı, bu nə məqsəddir, nə üçün bələncəyinədir. Hələ üstündən oxuyub keçmək üçün deyir də, yəni ki, insan görür, araşdıra tapa. İndi Peyğəmbər bizi mömini güzgüyə bənzədirsə, əcəlləri, biz güzgünün xüsusiyyətlərini araşdırmalıyıq ki, güzgünün nə xüsusiyyətləri vardır. Güzgüyə baxanda kimi görürsən? Birinci sən özünü görürsən. Mömin qardaşın sən hələ özünsən. Yəni, içindən özün kimi bilməlisən onu. Bu birinci. İkinci nədir? İkinci ondan ibarətdir ki, güzgü insana eyblərin üzünə deyir. Sən ora keçəndən sonra başqa tərəfə, digər bir insan gələndən sonra demir ki, onun üstündə ləkə var idi, onun filan şey var idi, demir onu. Yəni, sənin sözünü deyir, o birinə də onun sözünü deyir. Güzgüdə fərq yoxdur. Dövlətlidir, kasıbdir, mömindir, yəni ki, yaxud da ki, kafirdir. Hamısına haqqı deyəcək. Yəni, güzgünün xüsusiyyəti. Yəni, haqqı demək bazarı. Sonra nədir? Sonra onlardan ibarət. Güzgü eybləri deməklə yanaşı, insanın yaxşı bir xüsusiyyətlərini də deyir. Yəni, mömini, əcəlləri bir mömindirsə, o həmişə danlamaqla keçmir. İnsanları danlacına ki, sən beləsən, sən beləsən, o ya. Yaxşı cəhətləri də demək lazımdır ki, filan kəsin, filan yaxşı xüsusiyyəti vardır, filan xüsusiyyəti var və onlar rəğbətlənir. Onlar, yəni ki, sevinirlər ki, mənim yaxşı xüsusiyyətlərimi qabartdılar və onun inanda görürsən ki, insan daha da yaxşı işlərə meyil eləyir. Bu da öz yerində. O güzgünü, əcəlləri sındırsa, məsəl üçün, mən baxıram güzgüyə, görürəm ki, məndə eybləri göstərir, o güzgü hirsimlə güzgünü sındırıram. Məndə olan eyb getdi, eyb qaldı öz yerində. Deməli, güzgünü sındırmaq yox, özümdə olan eybləri düzəltməliyəm. Yəni, sonra sınan cüzgü, əcəlləri cüzgünü sındırsın, onun bir parçasını yerdən götürüb, təzədən baxsa, yenə də haqqı deyəcək. Yenə də deməyəcək ki, bəli. Yenə deyəcək ki, yəni ki, sənin bu eybin var. Daha deməyəcək ki, sən məni sındırdın. Yax, mən səndən qorxuram. Ya da bundan sonra sənin haqqı deyəcəyəm ki, daha haqqı deməyəcəyəm. Eybləri daha sənə deməyəcəm. Bu da öz yerində. Güzgünün xüsusiyyətlərindən biri nədir? Güzgünün xüsusiyyətlərindən biri də ondan ibarətdir ki, güzgü birinci növbədə özü təmiz olmalıdır ki, tozlu olmamalıdır ki, başqasında olan hansısa ya eybi nöqsanı göstərsin, yaxud da göstərməsin. Bu da öz yerində. İndi bunları hamısı bir yana, hamısı bir yana. Ən üst, yəni ki, söz nədir? Yəni, əsas söz nədir? Bunu bir ustadımızdan, Tofi müəllimdən eşitdim. Yəni ki, gözəl bir, yəni ki, mövzu toxundu. Yəni, bu vaxta qədər mən o mövzunu bir neçə illər bundan qabaq, yəni ki, öyrəndi. Onun dərsində, əlbə ki, dərs kimi qoymuşdu. Onun, yəni ki, sözündən öyrəndim. Yəni ki, çox maraqlı idi ki, mən o sözə görə ona borcluyam. Yəni ki, onun haqqına danmaq olmaz kiminsə, yəni ki, olmaz deyəsən ki,
yo mən özümdən bunu tapdığımı falan şey elədim. Ha, yəqin ki hər şey indi danışdıqlarımı hansısa bir kitablardan öyrənir. O da da yəni ki bu məsələdə də bu söz. Mömin möminin cüzcüsü deyil. Allah Rəhmandır. Allah Rəhimdir. İnsanda da rəhimli sifəti qoyub. Allah Raufdur. Yəni ki insanlara qarşı mehriban. İnsanda da rəhfluq vardır. Allah Taala ruzu verəndə insanlarda da görürsən ki bir digərinə yəni ki kömək eləyirlər. Allah kərimdir. Hə? İnsanlarda da kərim sifəti vardır. Yəni bu Allahda olan xüsusiyyətlər ki vardır. Hamısı yəni ki insanlara da şamil eləyir onu. Və onların içərisində Allah Quran-ı Kərimdə deyir ki, mömindir. Bəli. Allah mömindir, insanı da mömin görmək istəyir. Bəli. Nədir? Deməli, insan mömin Allahın cüzcüsüdür, yer Allahın təzəllasıdır yer üzərində. İnsan özünü o dərəcəyə gətirib çatdırmalıdır ki, ona baxanda düşünə ki, bu Allah adamıdır. Yəni ki, Allah deyə bilməz, Allah ola bilmərik ki. Yəni ki, Allah da necə özü necədirsə, səni də o cür görmək istəyir. Yəni, Peyğəmbərə nə deyir? Peyğəmbərə deyir ki, Peyğəmbər, cəmaat indi, məsəl üçün, yatağında sən dur girən gecə namazı qılsın. Gecə namazı sənə vacibdir. Hə? Peyğəmbərə bu sözü deyir, da bizə də demir ki, o ağır yükü daşmaq. Amma ki, bizə nə deyir? El arasında söz var, qızım sənə deyirəm, gəlim sənə şeycinə. Biz də eləncəyinə ki, Peyğəmbərə deyirsə, heç olmasa həyatımızda bir dəfə də durub gecə namazını biz qılaq. İmkan varsa həyatımızda ya ildə bir dəfə qılaq. Ya bacarırsan ayda bir dəfə qıl. Hələ bacarırsan hər gecə durub gələn qıl gələn ki, özünü Peyğəmbərə oxşadınan. Peyğəmbərə oxşadı. Nə gözəldir ki, insan Peyğəmbərə oxşadı. Peyğəmbər kim oxşadı? Peyğəmbər də Allaha oxşayır da. Nə Quran-Kərim nədir? Canlı peyğəmbərdir. Peyğəmbər nədir? Yəni Qurandır. Yəni o peyğəmbərin haqqında hədisi elə deyirlər də, soruşdular peyğəmbərin həyatı yoldaşından, deyirlər ki, biz necə vəsfəsə, deyir Quran eynən peyğəmbər. Peyğəmbər eynən Quran. Yəni ki, fərqi yoxdur. Yəni birinci özü icra eləyib sonra deyir insanlara. Və icra eləyəndə də insan onu başa düşür ki, mən bunu elədim və onun tutarı da olur ki, mən bir şey eləyəndən sonra digərdə tutarı olur. Bu da öz yerində. İndi mömin möminin cüzcüsüdür. Baxdıq, Quran-ı Kərim nə deyir? Quran-ı Kərim deyir ki, İnnəmül müminu ixvatu. Mömin möminin qardaşıdır. Hə? Allah Teala bizi çağırır. İndi qardaşın xüsusiyyətlərinə baxaq. Qardaşın xüsusiyyətlərində Allah Teala insana deyir ki, daha doğrusu Peyğəmbərin dilindən, Peyğəmbər deyir ki, mömin möminin doğma qardaşıdır. Bəzi hədislərdə var. Və imamlardan indi bir-bir hamısı imamların adlarını demirəm. İmam Sadiq əleyhissalam, Həzrət Əli bu yəni ki, qardaşlıq mövzusunda mömin möminin qardaşı olması barəsində nə qədər? Əli əleyhissalam nə deyir? Mömin möminin qardaşıdır. Nə qədər qardaşlar var ki, anadan bir doğulmayıblar. İndi beləncəyə baxa, yəni demirəm mən, yəni ki, konkret olaraq mən bunu deyirəm, təsdiq edirəm ki, beləncəyə nədir? Ləm yəlid və ləm yulad. Allah doğmayıb, doğulmayıb. Yəni ki, Allah bizim qardaşlığı elan eləyir. Allah özü elə bil ki, bizə qardaşlığı elan eləyir. Özünü elə bil ki, biz günah eləyəndə deyir ki, o bəzilər görsə, o göydəki bilər, nə bilim nə, o kişi bilər, nə bilim nə, Allah, yəni ki, cürəbəzi uzaqlaşdırırıq özümüzdən. Bilirik ki, Allah bizi iləndir, bilirik ki, Allah biz buradadır, hər yerdə bizi görür. Amma günahımın nəticəsində Allahı uzaqlaşdırıram ki, mən o Allahı uzaqlaşdırım, günah eləyim. Bu günləri dünyada, məsəl üçün, cürəbəcür bölgələr vardır. Ateizm, deizm, nə bilim, teizm, cürəbəcür ki, vardır. O, Allahı ki, danır insana. Elm əsərlər yazır. Yaxşı, Allah yoxdur, yoxdur da. Bu kitabları nə üçün yazırsa? Nüşün əzrə əziyyətdir. Gid özün üçün keyf yaşayacağın, gid məsəl üçün yaşayacağın həyatı yoxdur, yoxdur. Özü də nüş əziyyətə salırsa. O, bizim rayonlardan birinə bir axın göndərirlər. Axın gedir, orada təyin olur və onun arxası isə müəyyən müddətdən sonra Bakıdan Sovetin dövründə ki, ateizm təbliğ olunurdu. Gedir o, həmin o dövrdə Axundun yanına gedmə, daha doğrusu Rais Balkom deyirlər, Raykom deyirlər ki, o vaxtı ki, icra hakimiyyətinə gedir və orada deyirlər ki, gedsən əgərlər istəyirsən ki, burada işi təbliğatı gücləndirəsən, ged birinci Axundu başa salcına. Onda işlərin düz gələcək. Gəlirlər Axundun yanına, oturur söhbət edir, deyir, mən gəlmişəm ki, deyim Allah yox. Deyir, ola bilməz, Allah olmasın.
Deyir ki, yox, mən gəlmişəm, sübut eləyim Allah. Deyir, bu da deyir ki, ola bilməz Allah. Deyir, necə yana ola bilməz, mən gəlmişəm. Deyir, yoxdur, yoxdur. Dur, Bakıdan o boydu, onun üçün gəlmişsən. Yoxdur, yoxdur da. Hə? Yəni, insan Allahı yəni ki, bilir vardır, içində olan his vardır. Bütpərəstlik nədir? Bütpərəstliyə baxırsan, görürsən ki, daşdan bir dənə düzəldib, taxtadan, biri iğnəyə, biri... Nə üçün bunu eləyir? Yəni, içində, fitrətində var ki, yəni... Bir neyəsə itaat eləmək, yəni ki, insanın içərisində. O içimizdə olan hisslərimiz bizləri, yəni Allahı bəzən uzaqlaşdırır, bəzi düzgün olmayan mövzulara tərəf aparır deyənə, biz Allahdan özümüzü uzaq bilirik. Amma Allah bizi ilə deyil. Yəni, insan da günahlarının nəticəsində görürsən ki, elə bil ki, özündə bir hicab yaradır, özündə bir pərdə yaradır Allahla özü arasında və Allahı duya bilmir, dərk elə bilmir ki, halbuki Allah onu inandı. İndi Allahın adlarının içərisində ki, deyirik ki, Allahın adları, məsəl üçün Allah Ərhəmərrahimindir. Bəli, yəni ki, sonra Fatihə surəsində nə deyirik? Əlhamdülillahi Rabbil aləmin. Həm də olsun, aləmlərin Rəbbinə. Bütün aləmlərin Rəbbinə, yəni aləmlər deyəndə bütün kəhkəşanlar, ulduzlar, nə bilim, hər nədirsə fikrimiz, külli kainat, ağlımıza nə gəlsə, gəlməsə, onlar hamısı Allah, yəni ki, onun Rəbbidir Allah Teala. İndi təsəvvür eləyin, deyir ki, Peyğəmbərə, sən rəhmətən lil aləminsən. Ərəbistanda yaşamış 63 illik bir insanı deyir, rəhmətən lil aləmin. Allah Teala özü bütün aləmlərə rəhmətən lil aləmin təyin edir onu. Necə ola bilər bu? Gəlin təsəvvür eləyin ki, bir akvariumdur. Akvarium. İçində də sudur. Bəli. Suna təyin ki, pak bir şeydir. Deyən ki, su, saflıq, nə biləm, bu cürləri biz eləncindən görürük. Bu akvariumun içərisinə bir daş atırıq. Daş gedir suyun dibinə düşür. Və onu suyun dibində görürük. Şəffafdır deyənə, biz baxırıq, görürük daş oradadır. İndi başqa bir əşya atırıq. Məsəl üçün, bir taxta parçası atırıq. Taxta parçası dibinə getməsə də, suyun üzündə qaldı və biz onu yenə görməyə başlayırıq. İndi bərk maddə yox, məsəl üçün, maye halında, yağ. Məsəl üçün, ataq onun içərisində qara mazut, nə bilim, beləncində bir qara maddə atırıq içərisində, o da qaldı onun içində, eləncində, bir nöqtə kimi deyim, yaxud da ki, eləncində qaldı orada. Bir hissəsində, akvariumun hansı bir hissəsində qaldı? İndi pak bir suyu tökək, yəni ki, eynən həmin o sudan tökək bu suyun üstünə. O su hanı? Görməcəyik. O həmin sulaşdı, həmin o sudan, yəni ki, qarışdı ona. Bütövləşdilər. Yəqin ki, mövzunu başa sala bildim ki, yəni ki, düzdür, yəni bir acizliyimizdən ola bilsin cümləni düz deyə bilmərik. Amma ki, yəni ki, bu olaşdı. Həmin, eyniləşdi. Necə o deyirəm? O, yəni ki, Allahlaşdı. Peyğəmbər o dərəcəyə özünü gətirir ki, rəhmətən lil aləminləşir. Yəni bütün bəli, yəni ki bütün hər tərəf. Yəni Allah Taala bunu insanlardır. İmam Hüseyn əleyhissalamı yaxud da ki Həzrət Əli əleyhissalamdan olmalıdır. Səhv etməyən ki imamın adını demək, əymə yatardandır ki, deyir ki, mömin möminin qardaşıdır. Onun qanı onun qanı. Bir qandır, beləncində bir mövzudur ki, elə bil ki, bir qanadır. Bəli. Yaxud da İmam Baqir Əl-İslam deyir ki, möminlər bir-birinə doğma qardaşdır. Yəni ki, öcək deyirlər. İndi qanı bir olan qardaş kimi. İmam Hüseyn Əl-İslam hər şeyindən keçir. Aşura meydanında, övladlarından, yəni ki, bütün nemətlərindən, hər bir şeyindən keçir. Allah Teala onu nə adlandırır? Sağır Allah. Allahın qanı. Yəni, həmin o tərəfə gəldi, çıxdı ki, insan özünü ilahiləşdirdi. Və o ilahiləşmə ilə dünya boyunları İmam Hüseyin əleyhissalamı tanıyır. İlahiləşmək lazımdır. Ramazan ayında da Allah Teala bizlərə nəyi deyir? Ramazan ayında bizlərə oruç tutmağı bu cür çağırışla. Ey məmin. Ay qardaşım, beləncində deyək də, yollar dilindən deyir ya, ki, ay mənim qardaşım, insanı qardaş deyəndə necə olar? Bir vaxt çağırırsa, filan kez, filan işi gör günə,
Yəni ki, adı ilə, yaxud da ki, bir hey ilə çağırasam. Acığına gələr ki, amma deyir ki, əziz qardaşım, yəni ki, bu çağırışdan başlayır, nəzakətlə çağır, əziz qardaşım, mümin, niyə beləncini çağırır, insana ləzzət eləyir ki, birinci addımda məni bu cür çağırır. Nəyə çağırır? Deyir ki, bir dənə, sən öz tərəfindən baxma ki, öz tərəfindən baxanda düz görə bilməyirsən. Mənim tərəfindən bax ki, mən nə istəyirəm? Mən necəyəmsə, insanlar kiməsə oxşamaq istəyirlər də. Bir görsən ki, insan saçını dəyişdirir formasını. Kim oxşayır? Filan futbolçuya oxşayır, cavanların içərisində. Saçını dəyişdi, yaxud da ki, giyimini dəyişdi. Filan kəs filan cür giyinmişdi. Nə biləm, filan saatdan saldı. Nə üçün? Filan kəs filan saatdan saldı. Eləncinədir. İnsan da kimisə oxşayır. Uşaqlar çox vaxt atalarını oxşamaq istəyirlər ki, yəni ki, atam bu cürdür. Özdə atanı həmişə özündə müqəddəsləşdirir. Atanı özündə bir güc varlığı, qəhrəman bilir ki, mən onu oxşamaq istəyirəm. İndi insanlar da, Allah Taala da deyir ki, kiməsə oxşamaq istəyirsən, bir də mən tərəfdən bax ki, gör mən sənə necə qardaşam, mən sənə necə mehribanam, mən sənə necə doğmayam, hələ mənim özümə oxşa ki, mən yemirəm. Sən də bu yeməkindən, özü bir dənə oxşatcına. Yəni ki, mən yatmıram, gecələr bir dənə sən də oyaq olcuna. Bu cürləri Allah Teala Ramazan ayında yəni insana deyir ki, oruç tutmağı bizlərə tövsiyə edir ki, özdə mehribancasına yaxınlaşır. Bəli. Qardaş, əzizim, yəni ki, bu cürləri, yəni ki, ona əmr eləmir, yəni ki, deyir ki, beləncində, əslinə qalanda düzdür ki, cümlə ola bilər ki, əmr formasında olsun, amma ki, o deyir ki, Allah Teala əmr eləyir insana. Sonra görsən ki, o biri digər ayədə deyir ki, yox, xəstələrdir, səfərdə olanlardır, yəni ki, oruç tutmasınlar, sonra digər hədislərlə ki, məsələn, süd verən analardır, yaxud da ki, övlad gözləyən analardır, bunlara yəni ki, istisna hallar verir, yəni ki. Deməli, bu nədir? Vacib, yəni ki, əmir formasındadır. Həmişə əmir forması o deməkdir ki, əmirdir bu. Biz nəyiniriz? İyyəkə nə'budu və iyyəkə nəstəyin. Yəni ki, bu sözü, daha doğrusu, biz sənə ibadətir və səndən istəyirik. İhdinə sıraqəl müstəqim, yəni ki, bu ayət, bizi sıraqəl müstəqim yolunda hidayət elə. Bəli. Əmir forması da, belə götürəndə. Amma Allah əmir eləməyəcək ki, bu əmir, yəni ki, bir bizim kiçikliyimizin bir böyə, yəni xaişidir, minnətdir. Niyə ki, Allaha deyir ki, Allah bizi bir minnətdə eləcəyinə, bir sıraqəl müstəqim yolunda hidayət eləcəyinə. Yəni, insana Allah Teala bu cürləri görmək istəyir ki, Ramazan ayında oruç tutmağı, yəni bir dənə mən dediyim kimi, sən eləcənə gör nələr olur. Mən tərəfdən yanaşcına görəcəksən təqva libası necə olan şeydir. İnsan yaşasın, Allahlaşsın, Allahla doğmalaşsın ki, mən Allah insana baxanda görürsən ki, həqiqətən də ona baxanda deyir ki, doğrudan bu filan kəs Allah adamıdır. Yəni, bir zaman olur ki, görürsən ki, insanı ən aşağı bir səviyyəyə gətirirlər. Yəni ki, bu bir dindar olsun, bir məsəl üçün fərqi yoxdur, ruhani olmağından asılı olmayaq da ki, adı bir ibadət əhli olsun. Bir görürsən, hansı bir günah eləyəndə ona söz gəlmir. Demirlər ki, filan kəs elədi. Bəli. Neynə ilə? Deyirlər ki, bu da namaz qılan, bu da ibadət əhli, yəni ki, bu da hacı, bu da Kərbəlayı, bu cürləri insana müraciət edirlər. Adı qaldı bir yerdə, yəni ki, ad məfhumu getdi, artıq kütləyə gəldi söz. İnsan nə inəməlidir? Deməli, hərəkətlərində diqqətli olmalıdır ki, məni Allah adamı kimi tanıyırlar, məni Allah bəndəsi kimi tanıyırlar, mən Allahın dostuyam, mən Allahın yaxınıyam, mən Allahı təmsil edirəm. Və insan da var ki, görürsən ki, doğrudan da Allah bəndəsi, bəndəçiliyi alır əlinə, girir mağazaya, gedir çörəyini almaq istəyir, məsələn, hansısa bir ərzaq almağa, həmin o mağazada da haram içkilər çatırlar. Səndən qabaq bir nəfər diyanıb, yaşda böyük, qollu gücündə, yəni ki, səndən gücdü, amma səni görən kimi, görürsən ki, aldığı içkini gizlədir. Bəli, ehtiram edir. Bəli, yəni ki, o səndə neyi gördü? Allahı gördü. Allahın nişanəsi sən oldun orada. Nə gözəl məqamdır ki, insan, baxanda insanı Allahı gördülər səndə.
Yəni ki, bir böyük bir məqamdır ya. Sadəcə, yəni bizim günah eləməyimizin səbəbi dostlarımıza görədir, əhatəmizə görədir ki, mən kimə xoş gəlim. Xoş gəlmək istəyirəmsə hələ ən yəni ki, gözəl Allah'a xoş gəlim də. Yəni ki, o dost bu gün olacaq, sabahlar olmayacaq. O dost yəni ki, həmin hədislərdə də qardaşlıq mövzusunda əcəlləri deyib dünyaya görə olan qardaşlar sənin ona olan ehtiyac, daha doğrusu onun sənə olan ehtiyacı tamamlanandan sonra o səni satacaq. Deyən ki, artıq işini gördü, tamamladı. Bəli. Bir də var ki, mömin qardaşıdır, axıra qədər səni iləndir, əbədi olaraq səni ilə qardaşdır. Bəli. Əbədi varlıq Allahdır da, yəni ki, səni ilə yəni ki, qardaşlığı kim eləyər, səni ilə dostluğu kim eləyər ki, hər çətin vəziyyətində səni iləndir. Yəni, insan o çətinliklərdə, yəni ki, onu Allahı duya bilsə, rahatdır, yəni ki, Allahı təvəkkül eləyir və Allahla ki, eşqinə yaşayır, bilir ki, Allah mənim ilədir. Yəni ki, onun üçün Həzrət Məryəm heç narahat olmadan, yəni ki, gəlir, oturur, Allah Teala ruzusunu yetirir. Bəli. Həzrət İbrahim odun içərisində oturur, narahatçılıq hiss eləmir ki, Cənab-ı Cəbrail kimi mələk deyir ki, narahat olur, amma ki, Həzrət İbrahim əleyhissalam odun içərisində rahatlıqla oturub. Bəli. Yəni ki, bütün peyğəmbərlər eləncəyi nədir ki, çünki bilirlər kiminlə dostluq eləyirlər, bilirlər kiminlə qardaşlıq eləyirlər, o bilirlər ki, o həmişə onlarlandır. Ola, yəni biz onu yaşaya bilsək, Ramazan ayında insan nə acdıq hiss eləyər, nə susuzluq hiss eləyər, necə, yəni insan düzdür ki, yəni ki, Allah Teala, yəni ki, bəzi hədislərdə, yaxud da ki, böyük alimlərin sözündə ki, Allah Teala deyir ki, acdığı bizlər üçün qoyub bu günləri nemətlərin qədrini bilir. Bəzi halda biz nemətlərimizin qədrini bilmirik. Hə? Yəni ki, evdə hər gün suyun krantını açırsan, saatlarla o suyun krantı açıq qalır ki, mən ki, bunu qədirim. Ramazan ayında ki, məsəl üçün, artıq bir susuzluq gələndə insana ki, öz halal suyu içə bilmirsən, onda nemətin qədrini bilmək lazım bəli. Gəlir insana. Təşəkkür edirik sadəcə. Çox şirin söhbətinizə görə, çox maraqlı məqamlara toxundunuz. Çox gözəl ifadələrlə, gözəl təsvirlərlə mövzuya daha da aydınlıq gətirdiniz. Dəvətimizi qəbul edib gəldiyinizə görə sizə bir daha minnətdarlığımızı bildiririk. Bəli. Allah kömək olsun, Allah razı olsun, Allah Teala dua və hacətlərimizi bir daha deyirəm ki, qəbul eləsin inşallah. Nə qədər bacarır, yəni ki, buradan məni eşidən, yəni ki, kimlər olsa hamısına tövsiyə edirəm. İstəyir ibadət əhli olsunlar, istəyir ibadət əhli olmasınlar, dua eləsinlər. Allah yanında bizim dəyərimiz, ölçü vahidimizi dua ilə ölçülür ki, bu Furqan surəsi olmalıdır. Axırıncı Allah Teala deyir ki, mən sizə dəyər nəyə görə verirəm? Ancaq dualarımıza gələ. Yəni ki, dua eləsinlər, istəyirəm, yəni ki, namaz əhli olsun, namaz əhli olmasa, hər kim vəzifədə olsun, vəzifəsiz olsun, kəsib olsun, dövlətdə olsun, dua eləsinlər. Bəli. İnşallah ki, biz də həmişə xalqımızı dua eləyirik, müminləri dua eləyirik, Allah Teala, inşallah bütün o nə ki, gözəl dualar vardır, Allah Teala bütün yəni ki, müsəlmanlara şamil eləsin inşallah Amin. Və onları bu həmin o dualarla sevindirsin inşallah. Amin inşallah. Təşəkkür edirik sizə. Allah razı olsun. Dəyərli izləyicilərimiz, siz İlahi Ziyafət proqramını izləyirdiniz. Allah Teala mübarək və müqəddəs ayda hər birimizə ən gözəl şəkildə dua etməyi və müqəddəs Ramazan ayının əsaslarını Quran və Əhl-i Beytdən ən dəqiq şəkildə öyrənməyi nəsib etsin. Növbəti buraxılışları dək Allah amanda.